Axşamdan səhərəcən lazımdır. Gecə? Gecə niyə? Nə keçirəcəksiniz? Nəyinə lazımdır? Çox bilsən tez qocalarsan aysa, haqqın çatacaq. Danışdıq da. Lənət şeytana. Razı olmayacaqsan, deyəcəklər pis kişidir. Yerinle rahat değil. Haydi. Sen ne borcu var? Geç git. Yolundan kalma. Gitmesem ne inersen? Nece yani neynerem? Bu kim de böyle? Bunun danışığına bir bak. Ben bilərəm neynerem. Deməli təzə katib sənsin. Yaxşı ki Hoş tez gördük. tanıdın. Hoş günün Hoş olsun. gördük. Vaktimizdeymiş. Yoksa korkurdum kırmaları doldurasan karnıma. Bu dayan doldurumun heç atılan vakti olub ki. Yaxşı haydi. Niye böyle könülsüz işleyir cemaat? Heç kişi gözüme değmir. Hardan dəysin? Səhər açılandan özlərin verirlər bazara. Ya da özləri için işləyirlər. Nece? Özleri için. Hə? Bəs bu iş kimindir? İndiki katibsən, gərək düzün deyim sənə. Əslində heç bunlar özləri də bilmir bu iş kimindir. Təqaüdə çıxandan qarolçuyam burada. Görməmişəm belə məhsuldan varlanan ola. Yani varlanmak belə vacibdir. Bəs necə? Hamı istəyir adam kimi yaşasın. Düz dedin, könülsüz işləyirlər. Bilirsən niyə? Nə qədər vəd verərlər ki, gələcəkdə yaxşı olacaq. Halva halva deməklə ağız şirin olmur, ay başıva dönüm. Çəkinmə də gəlsin. O yaşım deyil çəkinəm, oğul. Yəqin varlanmağın yolunu da bilirsən. Bilirəm, su çək, üzümlük sal, varram. Ağla batandı. Ama deyirlər axı, bu yerlərdə üzüm bitmir. Lap qədimdən. Kim deyir onu? Kim diyecek? Başı çıxan adamlar. Kimdir o başı çıxan? Bir bura zəhmət çək. Gəl, gəl. Sən məndən soruş, saçım saqqalım ağarıb bu torpaqda.